Bismillahirrahmanirrahim. Elhamdülillah. Vahda ve salatu ve selamu ala mellen nebiyye ba'da amma ba'd. Meli, kardeşler biz deməli Tevhid kitabı Tevhidi devam edirik dərslərini oxumağı və keçən dərsdə biz deməli hansı ayəni götürdük? Və qada rabbuka əllə ta'budu illə iyyə. Ləqəd bəəsnə fi kulli ümmətin ha. وَلَقَدْ بَعَثْنَا فِي كُلِّ أُمَّةٍ رَسُولًا أَنِ اعْبُدُوا اللَّهَ وَاجْتَنِبُوا الطَّاغُوتَ هان سورة دو هان سايدة نهل 36 ها نهل 36 دي yaxşı deməli biz وَلَقَدْ بَعَثْنَا فِي كُلِّ أُمَّةٍ رَسُولًا Allah Subhanahu taala ayədə bildirirdi ki hər bir ümmətə rəsul göndərib və həmçinin nəbi də daxildir. Və o, həmçinin ayədə göstərdiyi ayə o rəsulların, o peyğəmbərlərin əməllərin. Ki peyğəmbərlərin dəvətamı bir idi, o da nə idi? Yəni, budullah, yalnız Allah'a ibadə etmək və çitinə bu tağut, o tağutdan çəkinmək. Və tağut sözü biz biraz növlərindən danışdıq keçən dərs. Və dedik ki, yəni, bu kəlməni bəziləri istifadə edirlər yerində, yox, başqa cür. Həmçinin sələf istifadə etdiyi qaydada yox. Və həmçinin səhvlərdən də, məsələn, eşidəndə və ya cümləni oxuyanda alimlərin kim belə eləsə tağutdur. Elə fərz edirlər ki, elə başa düşürlər ki, kim artıq elədi görsələr, artıq deyə bilərlər tağut. Bu səhvdir. Çünki ayə, hədis, fətva cümlə başqa şeydir, onu tətbiq eləmək tamam başqa məsələdir. Və bunda ayrımlar. Və bu səhvdir. Geri ayrasan. Yəni, o demək deyil, əgər alim desə ki, kim belə eləsə kafirdir, sən görsün ki, kim belə eləyir, deyəsə bilərsən kafir. Yox. Onu tətbiq eləmək üçün qaydalar var. Çünki üzürlər var axı. Əhlüsünnə və cəmaə ittifaq eləyib ki, üzür var. Üzürdən ola bilər, məsələn, cahillik. Üzürdən həmçinin ola bilər, məsələn, təvil. Elə bilər ki, bu məsələ belədir, bunu belə öyrədə bilər. Lakin haqq ona gəlib çatmayıb. Və ya başqa səbəblər, üzürlər. Və dedik ki, tağut nəinki hakimə aiddir, necə təkfirçilər işlədir. Çünki təkfirçilərin dəvətinə fikir versəz, nəinki təkfirçilər, ümumiyyətlə, bidət əhlini, onlarda dəlilləri ümumidir. Xüsusilik yoxdur, yəni təfsilatlıq yoxdur. Ümumidir, mütləq dəlillər götürürlər. Yəni, nə üçün? Təfsilat, çünki getsə, onların üslubuna, üsuluna müxalif olacaq. Onlar ki, o üsullar götürürlər, müxalif olacaq. Ona görə, onlar təfsilata gedmirlər. Hansı ki, Şeyxülislam deyir, rəhəmə Allah, təfsilata getsəydilər, haqqa aidin olardı çoxsuna. Ona görə, məsələn, onlar fikir versin dəlilləri, məsələn, görsən, La ilahe illallahını tərcümə edirlər ki, hakim ancaq Allahdır. Allahdan başqa ibadətə layiq haqq məbud yoxdur. Bəzən görürsən, deyirlər ki, ibadətə layiq Allahdan başqa hakim yoxdur. Və ya məsələn, tutaq ki, hakimiyyəsi məsələsini şişirdirlər. Və nə məsələlər var, şəri məsələlər çoxsa hakimə aid edirlər. Məsələn, hökm Allahındır. Və deyirlər ki, Allahın hökmünə hökm verməyən kafirdir, bunu hakimə aiddirlər. Hansı ki, məsələ hamına aiddir. Hər bir müsəlman Allahın hökmünə hökm verməli lazımdır. Necə ki, məsələn, tağut sözü. Tağut sözü sələflər neçə yerdə işlədiblər, neçə cür əməl sahiblərinə. Lakin o növlərindən biri ki, var ki, orada Allahın hökmünə hökm verməyən, təkfirçilər götürürlər yalnız bunu, bovrisləri isə demək olar ki, ya çoxsu bilmir, ya da əhəmiyyət vermirlər. Əhəmiyyət verdiklər ancaq budur. O da hökmullah. Kim Allahın hökmünə hökm vermirsə, tağutdur. Ona görə budur müşkül məsələ. Ona görə biz tağut məsələsində biraz geniş götürdük. Keçən dərsdə bildirdik ki, tağut bir dənə hakim nəzərdə tutulmur. Çox şey bu kəlmə altına daxildir. Məsələn, növlərindən tağutun tağutun növlərindən, məsələn, dedik ki, ən birinci növlərindən nədir? Tağutun növlərindən. Şeytan. Şeytan.
ən birinci növü şeytan daxildir. Necə Ömər ibn Xattab tağutu şərləyəndə dedi şeytandır. Və biz götürdük bəzi sələflərdən rəylər, fikirlər, tağut bir qismi deyir, budur, budur, bir qismi deyir, həm budur, bir qismi deyir, falan kəsdir. Yəni, məsələn götür şeytan. Tağut deyəndə şeytandır ən birinci, lakin şeytandan danışan yoxdur. Hansı ki şeytan ən bizim açıq düşmənimizdir. Quran kəndi neçə yerdə deyir, açıq adını düşmənimizdir. Və biz də bilirik ki, hər kəsin daxilində şeytanı da var. Vəsvəsə eləyir. Yəni, bu tağutdan danışan yoxdur, məsələn. Ki, biləsiniz, xüsusən də o cəmaat. Təkfir cəmaatdır. Və ya, məsələn, tutaq ki, növlərindən həmçinin seyirbaz, sonra baxıcı, rüşvət alan, verən sonra, elimsiz danışan, Allahın hükmünə hökm verməyən sonra, özünə ibadətə çağıran və kimə ibadət olunur və o razıdır. Həmçinin, kimə ibadət olunur və o razıdır, bunu qeyd edin, mütləq qeyd lazımdır. Sonra həmçinin tağutun növlərindən nə? Bidət əhli, məsələn, bakçıları, məsələn, necə İbn Qeyyim rahimehullah, bidət əhli, məsələn, Cəhmiyyə, Muattələ və başqaları, onlar, məsələn, hamısı bakçılar, tağutlar gedir. Yəni, tağutun növləri çoxdur. Yəni, sənəflər çox yerdə işlədib bu sözü. Və lakin, ən birinci deyəndə, yəni şeytan. Və Allahdan qeyrisinə, məsələn, yolundan çıxan, həddi aşan, necə deyək, həllüqən mənada. Hər bir şey həddi aşan tağutdur. Və lakin, biz dedik ki, tağut deyəndə heç də kafir mənasını vermir. O demək deyək, kafirdir. Çünki əhl-i sünnə vəl cəmaə üçün tağut kəlməsini böyük günah sahibləri üçün də işlədib. Hansı qəmər küfür deyil. Məsələn, rüşvət yiyən küfür deyil, böyük günah sahibidir. Aydındır, görsənir ki, məsələn, heç də tağut deyəndə kafir demək mənasını deyil. Həmçinin, dəlillərdən həmçinin heç də kafir mənası verir. Məsələn, şəriət məsələn, elimsiz də əməl eləmək, məsələn, o da daxildir. Və ya, məsələn, belə danışaq, misal gətirək, məsələn, şəriət işlədib hətta tağutu cansızlarda. Məsələn, bütdür, tağutdur. Yəni, insanlar onu ibadətgaha çeviriblər. Amma büt daşlandır da, daş kafir olmur. Yəni, cansızlar kafir kimi və ya mömin kimi, iman əhli kimi vəsf olunmayıblar. Baxmayaraq, tağut əgər işlənsə, o demək o kafirdir. Elə deyək, qardaşlar. İndi, bunlar da, balacalar da o səhvləri təkfir etsələn. Onlar da başa düşürlər, tağut deyil, mənim kafirdir. Ola bilə insan tağut ola, lakin hələ kafir olmayan. Lakin olmağı da, qardaşlar, olmağı. Bəzən qardaşlar, bəzən nə çaşdırır? Məsələn, oxuyurlar ki, kim belə tağutdur? Eşidəndə ki, yox, hələm tağut demək, deyir, yox, bəs filan kəs deyir, tağutdur. Filan alim deyir, tağutdur. Filan alim deyib, lakin o cümləni tətbiq eləmək dərhal olmur. Onun görə Şeyx Fovzandan soruşdular ki, hakim nə vaxt tağut olur, dedi, əgər halal görsə, halal görməsə tağutdur. Aydındır, yəni, belədir, qardaşlar, belədir məsələ. Yəni, bizim dediyimiz özümüzdən deyil. Yəni, həm də sələfin kitablandadır alimlərin. Bu məsələ belədir. Həmçində fikir versiniz, o, xüsusən də bəzi məsələlər bidət əhəlinin şuarından olandır. O məsələlər lazımdır hər adamın yanında danışmaq. Yəni, tağıqdan növ çox vaxt danışmırıq. Çünki təkfirçilər bunu yayırlar, istifadə edir, başqa cəmat da düzgün başa düşmür bu kəlməni. Və durub alanların qalanında belə şeylər danışmaq. Düzgün deyil. Sadəcə oturanda, məsələn, şərh eləmək olar. Qardaşlar başlamaq olar ki, tağut heç də olar deyən kimi deyil. Tağut belədir, növləri də var. Yəni, təkvirçilərin yanaşan kimi yanaşdığı təkvirçilər özləri tağutdur. Yəni, çoxsu savadsızdır. Çünki birisi də olan dəvəti ümumən baxandıq qaydasına alimsizlik yolları alimsiz və elimsiz yoldur. Çünki sonda alimlər inkar edirlər. Bəzilər əvvəldə elə bildirir bunu, bəzilər sonda inkar edirlər alimləri, hətta alimləri təkfir edirlər.
Və sonda da heç vaxt, ümumiyyətlə bəzilər çoxsa hətta bilə elm lazım deyil, nəyə lazım da oxumaq. Şey var da oxumaq. Deyə Quran var, tərcümə olunur. Hədislər tərcümə olunub qurtardı. Hətta onları deyəndə ki, bəs bu məsələdə bələd alimlər buyurub, deyir yox. Allah Subhanahu taala belə buyurub, Rasul sallallahu aleyhi ve sellem belə buyurub. Hansını götürək? Allah və Rasul belə deyib, filan alim belə deyib. Hansını götürək? Bu cür yəni şübhənə həm özlərini aldadılar, həm də başqalarını. Ona görə məsələ mühümdür. Yəni biraz təfsilata getmək lazımdır. Və budur qardaşlar. Sonra Şeyx Rahimullah, indi biz inşallah, yəni bizdə müəllif Rahimullah Muhammed ibn Abdülvahab bu birinci fəsildə 4-5 ayı gətirib, 2 dənə rivayət. Biz onu qutaraq, məli gəlib bu il, daha da doğrusu bu günlərdə 2-3 dənə dərsdən sonra deyənaq. Çünki Ramazan gəlir. Ona görə mən dedim ki, qoy birinci sonrası fəsli qutaraq, babı. Tamamlayaq. Ondan sonra deyənaq, inşallah dərslərimizi tamamlayaq Ramazandan sonra. Çünki Ramazan gəlir, əlhamdülillah. Deməli, müəllif sonra Rahimullah İsra surəsindən 23-cü ayəni gətirir. Allah Subhanahu taala buyurur ki: "Və qədə rabbuka əllə təbudu illə iyyəh və bil valideyni ihsanə." Rəbbin yalnız ona ibadət etməyi və valideynlərə yaxşılıq etməyi buyurmuş. Yaxşı, bəs. Yəni Allah Subhanahu taala bu ayədə əmr edir və ya tövsiyə eləyir. Necə mücahid deyir, tövsiyə edir. İbn Abbasdan gəlir ki, əmr edir. Düzdür, başqa rəylər də var. Lakin ümumən bu mənaların ətrafındadır. Yəni, əmr edir Allah subhanətə alın. Və qada. Təbii ki, biz demişik ki, əvvəldə çox şərhə gedməyik, çox geniş danışmayacaq. Çünki çalışaq qısa və aydın olsun. Çünki qardaşlar da qulaq atacaq ki, biraz hərdən tövhidin bəzən görürsən, elə yerlərdə çətin olur anlamaq. Biraz qarşı olur. Ona görə çalışaq ki, rahatçılığa rayət edək ki, aydın olsun. Yəni, ona görə, məsələn, görürsən, çoxlu rəylər var, məsələn, bir dənə kəlimədə. Məsələn, qada kəliməsində avsa, əmara və ya başqa qovnidir və ya şəridir və s. və s. və s. Burada çox məsələ girişmirik. Sadəcə Allah subhanətə əmr edib ki, yalnız onu ibadət eləmək və valideynlə yaxşı davranmaq. Bu ayədə belədir. Və təbii ki, söhbət ibadətdən getdiyinə görə, lə-ləhlən mənasına, Şeyx Rahimullah bu ayəni gətirir yenə. Yəni, o ayələrdən sonra. Və deyir ki, yalnız ona ibadət etmək. Yəni, mənası odur ki, ondan qeyrisinə ibadət etmək olmaz. Xüsusən də elələrinə ki, heç biri nə fayda, nə zərər daşımır əllərində yoxdur. Əksinə, onlar özləri möhtacdır Allah subhanət hələyə. Möhtacı ibadət eləmək olmaz. Çünki möhtac ehtiyaclıdır. Ehtiyaclıdır heç sənə verə bilməz. Xüsusən o şeylər ki, sən istəyirsən. Ancaq xaliq verə bilər. Xaliqin ehtiyacı yoxdur. Və həmçinin onlara da ibadət eləmək olmaz ki, onlar heç sənə duavə eşitmirlər. Eşitsələr də heç nəyə bilməzlər sənə. Yəni, ona görə Allah subhanətə alə bu ayədə qadağan edir Allahdan qeyrisinin ibadəti. Ona görə o pillərdir, qəbirlərdir, daşlardır, ağaclardır, əskilərdir. Müsəlman gəlir belə şeylərdən çəkinə. Çünki ibadət sözü nə idi? Zəlil olmaq, lüğəti mənada. Hər bir yaxşı əməl Allah subhanətə alə sevir, onlar razıdır, o ibadətdir. Hər yoxdur, o əməl olsun, söz olsun və s. Çünki ibadət zəlillik Allah Taala'dan başqasının qabağında heç kəsin qabağında olmaz. Zəlil olmaq. Ona görə bu ibadət yalnız Allah qarşısında zəlil olmaq lazımdır. Ona görə qeyrisində olmaz. Sən əgər qeyrisinə ibadət çevirsən, başqasına da zəlil olsa olmaz. Ona görə şəriət qadağan baş əyməyi. Çünki orada zəlillik surəti var. Ona görə olmaz. Peyğəmbər xalasən deyir ki, əgər Allahdan qeyrisi səcdə eləməyə razı versəyirik, əmr edərdim, qadınlara öz əllərini səcdə eləsinlər. Lakin olmaz. İbadətdir. Hətta ibadətə oxşayır.
olmaz. Nə oxşasa da olmaz. Aydındır? Həmçinin ailə göstərilir valideyni baxmanın, yaxşı davranmağın. Çünki Allah Subhanahu taala öz haqqından sonra valideyn haqqını gətirdi ailə. Və başqa ailələr də var, hansı ki öz haqqından sonra valideyn haqqını gətirir. Allah Subhanahu taala buyurur ki: "Ən şükürli vali valideyk və ilaykal masir və ilayyal masir." Loğman surəsinin 6-cı 14-cü ayə. "Ən şükürli vali valideyk ilayyal masir." Və sonra həmçinin Bəqara 183-də və s. ayələrdə Allah Subhanahu taala öz haqqından sonra valideynin haqqını gətirir. Hətta uf deməyə qadağan edir. Hətta onlarla yaxşı davranmağa əmr edir. Hətta onlar əgər səni məcbur eləsələr Allah şərik qoşmağa, təsəllən böyük günahı. Lakin yenə Allah Subhanahu taala deyir ki, onlara o məsələdə tabe olmamaq üçün yaxşı davran yenə. Ona görə bəzi qardaşlar bu məsələdə laqeyd yanaşırlar. Valideynlə davranış. Çünki valideynlə davranış haqqı valideynin Allahın haqqından sonradır. Necə görürsən, İsra 23-də Allah Subhanahu öz haqqından sonra valideynin haqqını gətirdi. Və valideyn də barədə də hədislər çoxdur. Hətta bəzən Peyğəmbər sallallahu əleyhi və səlləm cihaddan üstün edirdi bu məsələni. Necə ki, gəlir biri Peyğəmbər sallallahu əleyhi və səlləm yanına cihada getmək istəyir. Peyğəmbər sallallahu əleyhi və səlləm soruşur, valideyni var? Deyir, bəli. Deyir, get onlarla cihad elə. Yəni, cihad, yəni get baxçı ilə. Fikirəsən, şəriət valideyni baxmağı da cihaddan yazır. Valideyni baxmaq da cihaddır. Həmçin, şəriət göstərir, cihad heç də döyüşmək mənasını vermir. Yəni, o deməkdir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm cihad elə, yəni döyüş valideyni. Yox, yaxşı bax. Yaxşı baxmaq valideyni cihaddır. Ona görə çox vaxt deyirik ki, cihadı birinci evdə elə. Çıxmamışdan qabaq evdə elə cihadı, sonra evdə cihad, valideynə baxmaq, yaxşı baxmaq, dəvət eləmək, Allahın hökmün evdə yaşatdırmaq. Bunlar hamısı cihaddır. Sonra evdən bayırda dəvət, elm öyrənmək, özü və haramdan qorumaq, bunlar hamısı cihaddır. Necə sahabələr, bunlardan keçdilər, ondan sonra Allah təala indi o birisi cihad eləyin. İndi bir gün görürsən, bəziləri hansı ki bilmirlər, gətirirlər birbaşa o ayələr hansı ki Məkkədə də onlar nazil olmamışdı ya Abbakır Ömərə. Mədinədə nazil olmuşdu Abbakır Ömərə. Deyirlər ki, qutardı bu ayə gəlib qutardı başlayaq. O başa düşməyib. İslam başa düşməyib o adam. Həmçinin fikir verirsiniz Və qada rabbuka əllə ta'budu illə iyyə. Əmr edib ki, Allah subhanahu taala yalnız onu ibadət etmək. Burada la ilahe illallahdır. Çünki la ilahe illallah. Yəni ondan qeyrisinə yox. Yəni isbat və nəfi, inkar. İsbat var və əks mənası yəni inkardır. Çünki tohid hər ikisi olmalıdır tohiddə. İnkar və isbat. Necə İbn Qeym deyir, rahimahullah. Buna tohid kamilləşir. Birinə olmaz. Birinə kamilləşmir. Gərəksiz olmalıdır. Ona görə ayədə həmçinin bu var. Əllə təbudu illə iyyə. Yalnız onu ibadət etmək. Yəni mənası odur ki, deməli ondan qeyrisin olmaz. O bu da tohidin həqiqiliyidir. Həmçinin fikir versin Quran ayələrə fikir versin Quranda ən mühümlərin başladı. Həmsə ayı göstərir ki, ən birinci mühüm olan qula öyrənmək, bilmək və ona əməlmək tohiddir. Və sonra valideyn. Mühümdən başladı. Gəlmədi birinci valideyn, sonra tohid. Gəldi birinci tohid. Allahın haqqı. Ona görə Allahın haqqları ən birincidir. Ən birinci Allahın haqqlarıdır, sonra məxluqun. Həmçinin bu da mühümdür, yəni hansı ki, mömin gərək bu məsələdə gərək ciddi olmalıdır. Və ibadət, biz demişik, ibadət həm dildə, həm qəlbdə, həm əməllərində olmalıdır.
Bir-birine məsələn, ibadət zikir, məsələn, Quran oxumaq, bu ibadətdir. Əməldə məsələn, namaz. Aydındır. Namaz, məsələn, oruc, zəkat, həc və s. Məsələn, qəlbdə isə məsələn, ibadət qorxu Allah subhanahu taaladan, Allah təvəkkül, Allah sevmək, məhəbbə, yəqinlik və s. və s. Bunlar olmalıdır hamısı. Bunlar ayrılmazdır. Yəni, dil, qəlb, bir də əməl, zahir əməllər. Bunlar, iman bununla kamiləşir, əhlüsünlə görə. Bak, iman budur, əhlüsünlə var, cəmanə deyəndə iman, bak, budur nəzərdə tutur. Bunlar iki də müştərəkdirlər. Həmçinin, qardaşlar, yəni, ayədə olan, məsələn, faydalardan həmçinin demək olar ki, tevhid ən birinci Allah subhanahu taala əmridir. Allah subhanahu taala ən birinci əmri tevhiddir. Məsələn bu ayəni dəlil gətirə bilərsən ki, bu qədər rabbuka illə ta'budu illə iyyə. Və bil valideyn ihsana. Və həmçinin tevhid səhih olmaz hətta isbatdan inkar cəm olmasa. Lə iləhə inkardır. Yəni yoxdur ilah, yoxdur məbud, inkar. İllallah, isbat. İspat etdim. Yəni Allahdan başqa. Yəni tevhiddə ayədə götürür ifadə həmçinin tevhid tamamların inkar və isbatla. Və həmçinin yəni faydalardan ayədə olan faydalardan valideynin haqqının əzəmətliyi. Valideyn haqqını, yəni tevhiddən danışan tevhidə əməlləyən gəri valideynlə də yaxşı davrana. Və həmçinin valideynlə yaxşı davranmanın vacibliyi, vacibdir o. Valideynlə yaxşı davranmanın vacibdir, müstəhəb deyil. Vacibdir, yəni günah qazansa, eləmirsən sən. Günah qazansa, soruşulacaqsan. Özü bu vacibliyi, mən, yox, başqa kimsə yox. Allah subhanahu taala edir. Allah subhanahu öz haqqından sonra valideyn haqqını əmr edir. Və həmçinin ayədə, yəni faydalardan valideynə pis deyilməyin haramlığı demək olar. Əksi haramlığı, yəni vacib görür, aydındır və əksi haramdır ki, ona pis davranmağı. Və bu, deməli, Şeyx Rahimullah gətirdiyi İsra surəsi 23-cü ayədir. Sonra Rahimullah yenə ayə gətirir. O da ayə Allah subhanahu taala buyurur ki Nisa surəsi 36-cı ayəni gətirir. Nisa surəsi Və'budullah və la tüşriku bihi şeyə və bil valideyn ihsana. Düzən Nisa surəsi də Nisa surəsində gətirilən ayə, deməli 36-cı ayə, bu həmçinin ayə deyirlər adı var bu ayənin. Bu ayənin adları, adının adı 10 haqq. 10 haqq gəlir bu ayə adıdır. 10 haqq. Çünki burada Allah Subhanahu taala 10 qism təbəqənin haqqlarını bəyan edir. Bir də ayə oxutan, düzdür, bizə ayə əvvəli lazımdır, çünki ayə tam götürmücək, axıracan o haqları bizim o istədiyimiz orada tohiddəndir, lakin o ayənin tərcüməndir, qardaşlar qulaqsınlar. Bu ayə adı 10 haqdır. Hə. Allaha ibadət edin və ona heç bir şey şərik qoşmayın. Ata-anaya qohum əqrabaya, yetimlərə, yoxsullara, yaxın və uzaq qohum qonşuya, yaxın dosta, müsafirə, əlinizin altında olana yaxşılıq edin. Həqiqətən Allah özünü bəyənənlərə, əlobalıq edənləri sevməz. Hə, şirəsən. Bu ayədə Allah subhanahu taala haqqları qeyd elədi. Çox təbəqəni qeyd elədi burada. Lakin fikir versəz, yenə Allah subhanahu taala buyurur, "Va'budullah, yalnız ona ibadət elə və vələ tüşriku bihi şeyə. Ona heç bir şeydə şərik qoşma." Fikir verdin? İspat və Abudullah. Allah ibadət elə. İspat. Və lə tüşriku bi şeyə. Ona şərik qoşma, inkar.
fikirləsən la ilahe illallah mənasıdır. Deməli mənim üçün ayədə fikir versəz valideyn haqqı gəlir yenə. Fikir versəz valideyn haqqı yenə Allahın haqqından sonradır. Və Allah Subhanahu taala buyurur ki, "Əbudullah." O vaxt ki Allah Subhanahu taala əmr etdi, yalnız ona ibadət eləyək, həmçinin əmr etdi ki, ona şərik qoşmayaq. Yəni fikir versəz isbatla inkar bir yerdədir. Və şirk də "Əbudullah və la tüşriku bi şeyə." Və heç bir şeydə, heç bir şeydə ona şərik qoşma. Şirk nədir? Lüğəti mənada nədir? Yəni şərik sözündəndir, yaxşı. Yəni şəri mənada isə nədir? İbadətdə nə isə Allahdan qeyrisə sərf eləmək. İbadətdə Allahdan qeyrisinə nə isə sərf eləmək. Fərqi yoxdur rububiyyədə, uluhiyyədə və ya asma-i vəsifətdə. Aydındır. Başlıq da budur. Və həmçinin, qardaşlar, şirkin növləri də var. Məsələn, həm böyük, kiçik deyirlər, həm deyirlər böyük, kiçik və gizli, xafif. Aydındır, xafif. Bunu da deyirlər, lakin eyb etməz, yəni. Hər bir tərif düzdür. Qism düzdür, bölünmə. Və böyük şirk də aydındır. Böyük şirk dindən çıxardandır, millətdən çıxardandır. Kiçik şirksə millətdən çıxartmıyır, lakin təhlükəli aldır. Kiçik şirkin tərifi isə böyük şirkə aparan yoldur. Hər bir şirkə aparan yol kiçik şirk adlanır. Aydındır. Və dedik ki, böyük nədir? Millətdən çıxardandır. Böyükdən məsələn, eləsi var böyük şirkdən, məsələn, var zahir görsənir, elə var görsənməyən. Böyük şirk. Məsələn, zahirdə olan şirk, hansı ki görsənə, birbaşa bütə səcdəliyən, ibadət eləyən, və ya qəbirlərə ibadət eləyən, ölülərə ibadət eləyən, və ya qeybdə olanlara ibadət eləyən. Hansı böyük şirklərdir, zahirən görsənə. Və həmçinin var ki, batində olan şirklər, böyük şirklər. Məsələn, Allahdan qeyrisinə, başqasına təvəkküllü, bağlanır. Şeyxlərə. Hansı şeyxə bağlanır. Ona təvəkküllüyür. Övliyalara. Bunlar böyük şirklərdir, lakin gizli şirklər. Yəni, görüb batində olan şirklərdir. Aydındır. Amma kiçik şirk isə, həmçinin onu da var. Zahirdə olanı, gizlidə olanı. Məsələn, zahirdə olanı, məsələn, məsələn göz mumcuğu demək olar göz mumcuğu və ya sap taxmaq özü və ya cürbəcür tükyələr taxmaq və ya Allahdan qeyrisinə and içmək bunların hamısı kiçik şirklərdir bunların hamısı kiçik şirklərdir baxmayaraq bu əməllə də ola bilər sözlə də ola bilər kiçik şirklər amma görünməyən məsələn tutaq ki kiçik şirk məsələn riya, yəni özünü göstərmək, özünü eşitdirmək ki, ya, bunun dəhşət dolar. Və belə. Aydındır, bunların hamısı kiçik şirkdir, lakin kiçik şirk dediyi tərifi nədir? Böyük şirkə yoldur. Təhlükəlidir. Kiçik şirk yoldur, mədə öl, hə, əla da hər şey, sakitdir. Yox, o da təhlükəlidir. Ona görə qardaşlar, yəni bu məsələrdə şirkdən ən birinci gərək çalışırsan, ehtiyatlı olasan, özünü qoruyasan, çünki bəzən cəmaatımız bilməməzliklərindən şirkə fikir vermirlər və bəzi yerlərdən hətta şirk olub tovhid. Tovhidsə olub şirk. Və bəzi adamlara tovhiddən danışanda elə bilə Angliyadan gəlmirsən. Sən qəribə baxır. Amma şirkdən danışanda deyir, əla olansan. Düzdür, ona görə o şirk fikirləşmir o. Ki, gözü şirk inkarlayır. Deyir, ona nə lazım, mən şirk eləməliyəm etsə. Ki, o etdiyin şirk şirkdən görmür ona görə. Amma biz deyirik ona ki, yox, sən şirkdən də o, şirkdən görsən. O şirk də axı. Şəriət, biz deyirik, şəriət də onu şirkdən hesab eləyir. Sələflər, əl-üçün ama cəman. Özləri də fikirləşsələr, doğrudan görəcəklər şirkdir.
qəbirləri ibadətə çevirmək şirkdir. Həmçinin bu ayədə də qardaşlar, bu ayədə də faydalardan ibadətdə Allahı təkləmək və şirkin haramlığı bu ayədən faydalarından götürürük. Və həmçinin ibadətin səhih olmağı üçün şirkdən uzaqlaşmaq şərtdir. Siz əgər ibadətin düz olsun, şirkdən uzaqlaşmalısan. Və həmçinin şirkin azı və ya çoxu, hamısı haramdır. Azı və ya çoxu. Çünki Allah Subhanahu buyurur ki, "Ubudullaha və abudullaha və la tuşriku bihi şeyə." "Və abudullah və la tuşriku bihi şeyə." Bu da indi ərəb qaydasına görə nəkir gəlib əmr cümləsində. Bu, ümumiliyə dəlalət edir, lakin, yəni, ümumən. Ümumiliyə dəlalət edir, şirkin hər bir növünə. İstəyir böyük və ya kiçik. Hamısı haramdır. Həmçinin yəni biz dedik ki, daxildir bura nə? Cəmaatımız hansı ki, istifadə edir bu tütkələr, sonra daşlar, əskilər, özlərinə asırlar. Göz muncuqları da daxildir. Məsələn, düzdür, şəhər yerində çox görsənmir, amma rayon yerlərində, kənd yerlərində görürsən ki, uşaq üstü o qədər şey asıblar ki, yazı uşaq yəni, ağırdır bəzən. Hələ harada tutursan, görürsən, nəsə asılıb oradan. Bunlar ne üçün şirkə yoldur? Kiçik şirkələr olsa da şirkə yoldur, böyük şirkə. Bəs Allah subhanətə hala. Hər şey onun dedi. O əski yəni de yox. Onsa da Allah subhanətə hala nə yazıb olacaq. Onunla məsələləri düzətmək olsaydı, komandlarla yazardıq. Və deyil, olan hansı boş şeylərdir, cəmat gəlir, belə şeylərə inanmasın. Bu, Allaha təvəkkülü də zəiflədir. Allaha yaxşı zənni də zəiflədir. Elə bir ki, başqa ilah var yenə, qoruyucu var. Amma Allahdan başqa heç kəs qorumaz. Allah hər şey anı dedi. O xəlqiliyib, ondan başqası isə hamısı məxluqdir, hamısı ehtiyaclıdır. O da ehtiyacsız. Ona görə bu məsələdə cəmaat geri oyaq ola və şirkdən qorxa və çəkinə və yalnız ona ibadət edir. Bununla ancaq müsəlman olmaq olar, kamil müsəlman, tam, necə Allah və Rasul istəyir. İnşallah bu qədər, dərsimiz bu qədər. İnşallah gələn dərslər Şeyx Rahimullah deməli bir ayda gətirəcək, o da Ənam surəsi 151 və sonra hədislər var, iki dənə rivayət, inşallah onu inşallah gələn dərsi götürərik Allah bilir üçün. Salamu aleykum, Allah bərəkət.